Dövlətə müraciət elədim, kredit götürdük, həvəslə bu istehsal sahəsini yaratdıq və yenə də bunu genişləndirməyə davam edəcəyik. Müsahibimizi belə həvəsləndirən və meyvə-tərəvəz konservləri istehsalının qurulmasına sərf etdiyi kreditin məbləği isə nə az, nə azacaq. 200 min manatdır. Ümumilikdə isə Sahibkarlığın İnkişaf Fondu tərəfindən Naxçıvanda fəaliyyət göstərən bütün banklara 15 milyon manat kredit ayrılıb. Bu vəsaitdən cari ilin 10 ayı ərzində sahibkarlara 1 milyon 390 min manat cüzəşi şərtlərlə kredit verilib. Verilən kreditlərin 450 min manatı sənayenin, 265 min manatı kənd təsərrüfatının, 675 min manatı isə xidmət sektorunun payına düşüb. İşini güvənli quran Güvən Qidanın direktoru deyir ki, Türkiyədən gətirdiyi müasir avadanlıqlarla biber və kələm turşuları, tomatlar, həmçinin mürəbbələr hazırlayırlar. Amma sırada yeniliklər də var. Ağ gilas, siyələk mürəbbəsi, bunların fərqli çeşidləri də gələcəkdə olacaq. Mayonezdir, ketçapdır, yaxın bir gələcəkdə onların da istehsalına başlayacaq. Bununla da Naxçıvanda bir ilkə imza atılacaq. Üstəlik həm keçup, həm də mayonez qida sənayesində tələb olunan məhsullardandır. Müsahibimiz turşu və mürəbbələr üçün istifadə olunan məhsulları yerli fermerlərdən münasib qiymətə aldığını deyir. Odur ki, gəlirdən özü də razıdır, işçiləri də. Gündəlik 2 ton, 3 tona yaxın məhsul istehsal edirik. Məhsullarımız tam təmiz, səliqəli formada. Qablaşdırılır, məhsulun bazara çıxarılmasına qədər su nəzarətimizi aparırıq. Təmizliyinə, sərfiyyatına da diqqət yetiririk. Bizim məhsullar qiymət baxımından da, xarici bazardan gələn məhsullardan da qat-qat aşağıdır. Ağız dadımıza uyğun məhsullardır. Məqsədimiz odur ki, vətəndaşlar xaricdən gələn məhsullara deyil, öz yerli istehsalımıza üstünlük versinlər. Bu ekoloji təmiz məhsulların istehsalı ilə müəssisədə 15 nəfər məşğuldur. Hər gün zəhmətlərinin bəhrəsi üzlərini sevindirir, süfrələrinə bərəkət gətirir. Məhsulunuzun və qazancınızın bol olması diləyi ilə Adilə Səfərova, Arzu Sadiqov, NTV Xəbər.